Hər kəsə salam, YouTube kanalıma və növbəti vloguma xoş gəlmişsiniz qızlar. Bir neçə gün idi vlog paylaşa bilmirdim. Əslində çəkilişlər etmişdim sadəcə olaraq, yəni vlogu düzəltməyə vaxtım, imkanım yox idi. Bilirsiniz ki, məzuniyyətdən işə qayıtmışam. Bununla bağlı olaraq başım çox qarışıq idi. Bugün axırı ki, videoları birləşdirib, düzəldib vlog halına gətirmişim və sizinlə paylaşıram. Vlogu axşam açdım, qızlar işdən qayıtdım. Uşaqlar bir tikə çörəklərini yedilər, yeməyimizi falan yedik. Daha sonra yolda gələrkən marketdən çörək falan almışdım, yüngül bazarlıq eləmişdim. Bir ədəd də yoğurt aldım. Çünki evdə meyvəmiz çox idi, hədsiz çox idi. İnansız, bu meyvələri iki dəfə sok eləmişəm. Bir dəfə kompot eləmişəm. Amma yenə də elə qalıb soyuducuda. Düzdür, uşaqlar yeyirlər, amma yəni ki, bütün günü də meyvə yiyəsi deyirlər ki, ona görə çox idi, meyvəmiz qalmışdı. Mən də düşündüm ki, belə bir salat hazırlayım uşaqlara. Axşam yeməyini yedilər, daha sonra da biraz salatdan yedik, salatdan dadına baxdıq. Dedim, meyvələri dəyərləndirim. Daha sonra uşaqları bir-birlərinə tapşırdım. Daha çox belə deyək də, mehrini uğura tapşırdım. Dedim, siz bir yerdə oynayın, mənim işlərim var. Vanna otağındayım qızlar. Keçən vloglarımda çox bundan qabaq, yəni ki, vloglarda demişdim ki, yəni evdə bizim yarımçıq qalan işlərimiz var. Düzdür, çox deyil, amma ki, 2-3% də olsa, yəni yarımçıq qalan işlərimiz var, ehtiyacımız olan əşyalarımız var. Onlardan biri də vanna otağı üçün mebeldir qızlar. Bizdə yəni bu sanitar qovşaq və vanna otağına keçid hissədə belə balaca dəhliz kimi bir yer var. Ev turunda da paylaşmışdım bu hissəni. Bu hissədə elə bir ki, paltar yuyan maşını qoymuşuq və əl-üz yumaq üçün çanağımız var. Yəni ki, belə deyək də, sanitar qovşaq və hamamın sanki özünə məxsus dəhlizi var da. Yəni, evlərlə bir-birinə qarışmayıbdır. Bu şəkildə tikilibdir ev. Bura biz uzun müddət idi ki, dolab istəyirdik, şkaflar yığdırmaq istəyirdik. Mən istəyirdim ki, paltar yuyan maşının üstünə də, divara da dolab eləyək və çanağın altı, sonra kənarda da görürsünüz ki, bir xeylaq yerimiz var. Bu, hələ ki, müvəqqəti qoyduğumuz stol olan tərəfə də başqa bir dolab nəzərdə tuturdum. Bu stolu da elə inancsız tikintidən sonra qoymuşuq, müvəqqəti qoymuşduq, amma o müvəqqəti, bu müvəqqəti artıq 11 ildir ki, bu stol buradadır. İnşallah ki, götürüləcək. Əsəl onun yuxarı hissəsində istilik üçün, yəni atoplini üçün yer var, amma bura biz fikirləşdik ki, yəni heç istiliyə ehtiyac yoxdur. Çünki yəni burada daimi durulmur, uzaqbaşı paltarları maşına atırıq və əlimizi yuyub çıxırıq. Ona görə elə həmin divarı da belə düşündük ki, elə həmin divara da yəni dolablar yığılsın. Nəysə ki, ustalar gələcəkdi, artıq sifarişimizi eşik. Ustalar gələcəkdi, ona görə yoldaşım dedi ki, oralara bir əl gəzdir. Mən də elə hər şeyi boşaltdım, ortalıqda heç bir şey saxlamadım və tosturanlayıb silib, daha sonra da keçdim uğurun dərslərinə. Hələ ki, ilin əvvəlidir, şükür Allaha ki, dərslərimiz hələ ki azdır, amma bundan sonra yəqin ki, çətinləşə gedəcək. Açığı deyim, qızlar, mən fikirləşirdim ki, bu il bəlkə hazırlıqsız yola verərik. Amma baxıram ki, yox, hazırlıqsız yola verə bilmərik, çünki proqram çox-çox ağırıymış. Yəni ki, özü də əsassız yerə, səbəbsiz yerə, yəni bu qədər uşaqları yükləməkləri, yəni belə deyək də, ayrı bir məsələdir. Onun haqqında belə nətər deyim, seriyalı şəkildə 100 dənə vlog çəkmək olar. Bu artıq hamımıza bəlli bir problemdir, amma hamı da susur.
Yəni heç kim bu vəziyyətə dur demir. Yəni boyun əyib hər şeyə razılaşmışıq da sanki, amma bir təhsil işçisi olaraq deyirəm ki, yəni köhnə təhsil sistemini görüş təhsil işçisi kimi deyə bilərəm ki, bu təhsilin sonu bədbəxtçilikdən başqa bir şey deyil. Yəni bu qədər uşaqların elə kitablarının olması, məsəl üçün o vaxtı biz bir kitab, bir dəftərlə kifayətlənirdik. İndi məsəl üçün nə bilim, ayrıca bir qayda dəftəri tuturlar, onu da hər dərs tələb eləyirlər, gətirin. Nə bilim, şəkil çəkmək üçün ayrı bir dəftər. Poznaniya Mira, məsəl üçün, həyat bilgisinə ayrı bir albom da almışıq. Yəni, uşaqların yəni, yükləri daha da artır. Həm elə yəni, bilik baxımından yükləri artır, həm də fiziki baxımından yükləri artır. Mən də baxıram ki, artıq riyaziyyatdan bir neçə mövzudur keçiblər. Baxıram ki, uğura qaranlıq qalan məqamlar çoxdur. Elə hal-hazırda da müəllim axtarışındayım. Fikirləşirəm ki, hazırlığa qoyaram. Onun da dərsini elədik. Daha sonra ustalar gəldi, qızlar. Bu çəklişi gecə eləyirəm sizlə. Çox-çox təəssüf ki, problemlər çıxdı və bizim dolablarımız yığılmadı. Elə hamısı bax bu şəkildə qaldı aşağı dəhlizdə. Bu çanaqdır, bu çanağın altına nəzərdə tutulmuş moydadırdır. Belə çox gözlüdür, iki dənə siyirməsi var bu şəkildə, bir dənə də belə dolabdır da. Yəni, içərisinə hər bir şey yığmaq olar. Bir dənə başda göstərdim, əlavə bir dolab var idi. Bu da güzgüsüdür. Güzgüsünü heç bəyənmədik. Açığı çox yəni köhnə belə dəbnəndi. Yəni bu güzgü olmayacaq. Bu güzgün yerinə başqa bir yumru güzgü kəstirib yoldaşım o vurulacaqdı. Bu isə paltaryuyan maşının üzəri üçün nəzərdə tutulmuş dolabdır. Üzərində olanlar isə polkalardır. Bunlar isə yəni qapılarıdır. Yəni, hamısı bu şəkildə ortalıqda qaldı. Bu isə dediyim o, yumru güzgüdür. Yəni, bu güzgüsünü böyük ehtimal ki, özləri ilə dala qaytaracaq və yerinə yumru güzgü vurulacaq. Amma çox-çox təəssüf ki, bir də kənarda görürsünüz, kreslonun yanında bir dənə də dolab var. O dolabda, yəni, dəsmalları falan yığmaq üçün də əlavə yekə bir dolabda yoldaşım sifariş vermişdi. Nə isə ki, kefim pozuldu qızlar, işimiz alınmadı. Çox-çox təəssüf eləyirəm. Yəni, elə mebellər o şəkildə ortalıqda qalıbdır. Hələ də yəni, usta gəlməyib, indi bilmirəm necə həll olunacaq. Amma bir şəkildə həll eləyəcəyik. Bu da növbəti günün kadrlarıdır qızlar. Yəni, iş yox idi, evdə idim, həftə sonu idi. Həftə sonu da onsuz da biz işləyən qadınlar üçün həftə sonu daha çox işləmək günləridir də. İnansız, o qərarmışam ki, mənə 2 gün kifayət eləmir. Yəni, həftə sonu 3 gün olsaydı daha yaxşı olardı. Bəlkə onun 2 günü eləri, eşikləri, palı, paltarı rahatlayardım. Bir günü də dincələrdim. Yəni, bu 2 gündür. 2 gün mənə bəs eləmir. Hətta axşama qədər belə, necə deyim, ancaq elə ayaq üstəyəm də, dim-dim-dim dələnirəm ki, o iş qutarsın, bu iş qutarsın, amma iş qutarmır. Bir neçə dəfə paltarları yümsərdim. Artıq yuxarılarda yığışdırmışam qızlar. Sadəcə olaraq yuxarıda təmizlik eləyərkən çəkiliş etmədim. Uşaqların otağını da, öz otağımızı da, dəhlizi də hamısını yığışdırmışdım. Bu paltarları isə bu şəkildə bura qoymuşam, divan üstünə qoymuşam ki, tam qurusunlar, çünki bunları sərmək üçün onları götürdüm. Bu arada artıq bu paltar sərdiyimiz əşyada, yəni bunun adı suşovka deyirlər rusca, o da artıq qırılır, o da yenilənməlidir. Deyirəm, həqiqətən, yəni, vaxt gəlir, çatır, doğrudan da adamın əlinin altında işlətdiyi əşyalar yavaş-yavaş sıradan çıxır, elə adı o paltar sərdiyimiz suşulka belə 11 ildir işlədirəm. İnşallah ki, yaxın zamanlarda onu da dəyişəcəm. Yuxarılarla işim bitdi, paltarlarla işim bitdi qızlar. Keçdim aşağıları təmizləməyə. Bilirsiniz ki, adətən aşağıları
çox vaxt, yəni baldızım təmizləyir, mən yuxarıları eləyirəm, baldızım yuxarıları eləyir. Ona görə mənim həmişə təmizlik videolarım yuxarılardan olur. Hərdən fikirləşirəm ki, bəlkə izləyicilərimdən kimsə fikirləşər ki, bu qız ancaq yəqin yəni yuxarıda yaşayır ya ancaq yuxarıları yığışdırır, amma yox, dediyim kimi mən olmayanda baldızım da çıxır yuxarıları yığışdırır, o olmayanda mən də aşağıları yığışdırıram. İndi baldızım məzuniyyətdə idi, qaynanamla bir yerdə Qubada idilər, ora sanatoriyaya istirahətə getmişdilər. Mən də təbii ki, yəni aşağıları yığışdırdım. Burada da əslində çox işim var idi qızlar. Bilirsiniz ki, bu hissiyə televizorumuzu qoymuşduq. Belə qoymuşduq ki, yəni bu televizor əslində işləmir, xarab olub. Bir dəfə düzəltdirdik, müəyyən bir müddət işlədi və yenidən xarab oldu. Onu çəkib kənara qoymuşduq, başqa bir televizor qoymuşduq. O televizor da heç yəni bizim xoşumuza gəlmədi. Xoşumuza gəlmədi deyəndə, yəni daha doğrusu toklarda problem oldu, o belə işləmədi. Onları götürdüm, biraz orada yüngülvari səliqə işləri var idi, onları elədim, uzun müddət idi eləmək istəyirdim, amma saxlamışdım. Dəhliz də bu vəziyyətdədir, artıq mətbəxi filan hamısını yığışdırdım, ən sonunda da keçdim aşağı mərtəbənin dəhlizinə. Uşaqlar da yoldaşımın da sigil gəlmişdilər, buradaydılar. Onlar bizdən bir-iki ev aralı bağ evi tikiblər, sağlıqlarına qismət. Uşaqlar ora getmişdilər, yəni öz yaşıdları var, oynuyordular, sağ olunlar elə günlərini orada keçirdilər. Mən də rahat-rahat evdə işlərimi gördüm. Qapını təmizləməklə məşğulum qızım. Bizim bu qapı evdə demək olar ki, ən çox kirlənən əşyadır. Dəhşətli dərəcədə, yəni bütün izlər qalır da, yaş nəm bir şey düşür, yəni damcı düşür, izi qalır, adamın əli dəyir, izi qalır. Qapını təmizlədim, daha sonra keçdim bunları da təmizləməyə qızlar. Deyəcəksiniz ki, niyə təmizləyirsən, yəni əsassız, səbəbsizdir, amma düşündüm ki, yox, təmizləyim, çünki hələ ki buradadılar, yəni tozu torpağı belə deyim də ciyərimizə getməsin. Ona görə yüngülvari ondan da elə salfetka ilə təmizliyini elədim, slippi salfetkaları ilə. Sonda da bu ənənəvi dədə-baba pol ağacı ilə yerləri sildim. Ev işləri sona gəlib çatanda həqiqətən sevinirəm, yəqin ki, bir çoxunuz beləsiz, yəni mənim kimi. Düzdür, əslində yenə də hələ işlərim var. Yemək pişirməliyəm, ondan əlavə paltarları ütüləməliyəm. Yeməkdəki elə küftə pişirim dedim. Dedim, həm sulu yemək olsun, həm də ki, yəni tutarlı bir yemək olsun. Adam başına 2 dənə küftə saldım. Küftələri çox da böyük götürməmişəm. Adətən küftələri böyük eləyirlər. Mən balaca-balaca götürdüm. Böyük eləyəndə bəzən uşaqlar tam yemir. Elə mən özüm də tam yeyə bilmirəm. Məcbur ortadan bölürük, yarısı qalır. Ona görə elə ortabab belə küftələri elədim. Yeməyimi astım. Daha sonra ən son işim vanna otağını təmizləmək idi. Bu bizim aşağı sanitar qovşağıdır, sanuzeldir. Yaxşıca xlorladım, təmizlədim, köpükləndirdim. Mən ümumiyyətlə köpüklə, su ilə iş görmək xoşuma gəlir. Ona görə evdə ən çox vanna otaqlarını təmizləməyi sevirəm, belə deyim. Ən nifrət elədiyim işdəki ütü işidir. Oranı da təmizlədim, havalandırmasını da yandırmışdım, tam belə suyu qurusun. Orada həmişə biz bel vedrəsi saxlayırıq, onun da setkasını dəyişdim, vedrəni də çölə qoymuşdum ki, gün vursun, biraz isi qoxusu dağılsın. Onu da yerinə qoydum, evlə işim qutardı. Yeməyim də hazır idi. Uşaqlar gəldilər, yemək yedilər. Yəni də yeməyini filan yedilər. Və mən qalxdım yenidən yuxarı. Təbii ki, dediyim kimi, mənim işim bu həftə sonu ümumiyyətlə dayanmadı da. Elə iş yorğunçuluqla çıxmışdımsa, heç demək olar ki, 2 saat belə istirahət etmədən o yorğunçuluqla işə qayıtmışam. Uğurun məktəb
paltarlarını rahatladım. Mehrinin bağçaya geyinəcək paltarları falan, onları hamısını rahatladım. Əslində paltarlar çoxdur. Yuyulmuş paltarlar idi, yığmışdım və ütülənəsi paltarlar çox idi. Öncə olaraq video çox da uzamasın deyə çox çəkiliş etmədim. Həm də açığı deyim ki, qızlar üt işini dediyim kimi sevmədiyim üçün çalışıram ki, paltar ütüləyəndə nəyəsə qulaq asım, nəyəsə baxım. Ona görə video YouTube-da kinoya baxmaq üçün mənə lazım idi. Ona görə belə yüngülvari çəkiliş elədim. Digər paltarları ütüləməyə keçəndə də artıq kinoya baxa-baxa ütülədim. Bunları da ütüləmişəm, hazır olan paltarlardır. Düzdür, bəziləri hələ qalıb, onları saxlamışam. Bu paltarım da yadınızdadırsa Trendyol'dan almışdım. Bu paltar o qədər gözəl paltardır.